Azərbaycanda bu iki maşın arasında seçim arasında qalan minlərlə insan var. Toyota Corolla illərin etibarı yoxsa Hyundai Elantra, müasirlik və dizayn. Gəlin bu videoda birlikdə baxaq, hansını almağa dəyər, hansı daha yaxşıdır. Dizayna baxdıqda isə Hyundai Elantra dizayn baxımından daha cəsarətlidir. Toyota Corolla isə daha klassik üslubdadır. Yəni minlərcə kilometr sür, problemsiz. İndi isə gələk motorlara. Çünki bizdə maşın 2 il yox, 10 il sürülür. Düz deyirsən. Elə səni görməsələr yaxşıdır. İndi isə gələk Toyota Corolla'nın motor variantlarına. Azərbaycanda ən çox üstünlüyü təşkil edən 1.6 atmosfer motorlardır, hansı ki 122-132 at gücünə sahibdirlər. Bu motorlar əsasən 2 cür sürətlər qutusu ilə gəlir: avtomat sadə sürətlər qutusu və SVT. Bu motorlar Toyota'nın bel sütunudur. Əsasən bu motorlarda risk çox az olur, çünki turbo yoxdur, sadə mühərrikdir və ustalar demək olar ki əzbərə bilir. Ən çox taksilərdə bunlar seçilir. Digər seçim isə 1.8 benzin atmosfer mühərrikdir. Bunlara Azərbaycanda çox az rast gəlinir, hansı ki 140 at gücünə sahibdir. Digər seçim isə 1.8 hibrid motorlardır. 4.5 litrlik benzin sərfiyyatı var. Taksi üçün idealdır, amma ustaları çox nadir tapılır. İndi isə keçək Hyundai Elantra'ya. Hyundai Elantra'da əsas yük 1.6 litrlik mühərrikin üstünə düşür, hansı ki atmosfer motordur və sadə avtomatlar qutusu ilə gəlir. Bu mühərriklər 127-132 at gücünə sahibdir. Kağız üstündə bu nəticələr Corolla'ya yaxındır, amma sürüş hissi biraz yumşaqdır. Digər seçim isə 2 motorlardır, hansı ki daha güclüdürlər. Əsasən Amerika bazarı üçün buraxılan variantlardır. Hər iki maşının real benzin sərfiyyatına baxdıqda isə Corolla 6.5 litr və 7 litr arasında benzin sərf edir. Elantra isə 7.5 litr, 8 litr benzin istifadə edir. Taksidə bu fərq aylıq ciddi xərclər yaradır. Salon mövzusunda isə Elantra bir addım öndədir. Böyük monitor, modern panel və premium hiss. Corolla isə sadədir, amma rahatdır. Yol davranış və izolyasiyaya baxdıqda isə Elantra asfalt üzərində daha yumşaqdır və izolyasiyası daha yaxşıdır. Corolla isə daha sərt və stabildir. Servis və saxlama xərcləri. Burada Corolla açıq-aşkar üstündür. Ehtiyat hissələri boldur, hər ustalar tanıyır və daha ucuzdur. Elantra'da isə servis var, amma bəzi detalları çox baha ola bilir. İkinci əl bazarına gəldikdə isə Corolla daha tez satılır və qiymətini daha yaxşı saxlayır. Bu Azərbaycan üçün üstünlüyü təşkil edir. İndi isə gələk əsas suala: kim hansını alsın? Əgər sən taksi sürmək istəyirsənsə, ya da risk sevmirsənsə, Toyota Corolla ideal seçimdir. Yox, əgər sən dizayn, komfort və modelini axtarırsansa, Elantra ideal seçimdir. Hər iki maşın pis deyil, sadəcə istifadəçiyə görə fərqlənir. Sən hansını seçərdin? Şərhlərdə yazmağı unutma. Belə qiyaslamalar üçün kanala abunə ol və videonu bəyənməyi unutma.